Oho, yeni gələn çeşitlərə bax. Super. Olur elə. Göstər, göstər görə nə gəlib təzə. Hamısın bir-bir, hamısın bir-bir. Başqa, başqa. Hamısı patikalarda, razım elə yeni türk mallarımız gəldi. Bax, mankenlərdə göstərirəm. Hamısı 3 manata, bax, bu cür türk malları. İndi bu dəqiqə sizə etiketlərini göstərəcəm. Görün necə mallarımız gəlib, bax. Firmasına baxın. Materialı da super pambıq materialları var, bir-birindən qəşək damısı. Hər gün, bax, hər gün belə mallar gəlir abizə, hər gün. Belə uzunlar da gəlib, bax. Şalvar üstü. Paçkada, paketdə, bir icazə ver mənə, bir icazə ver, bunları göstərmi, bunları göstərməsəm ürəyim patlayarı. Bu cəmaat görsün, ne bunları? Oho, buna bax. Gözəlliyə bax, sən bibi. Al da, al geyinsin, nə qızlar ələsi bir dənə. Sonra nələr gəlmişdi? Göstər, göstər, çək bunları bu tərəfə, bu tərəfə, bu tərəfə, tez, tez, tez. Qızlar, biraz tez. Haydi, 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 haydi. Haydi. Oo, buna bax. Hamısın bir-bir, bir-bir, bir-bir. Təzə nə gəlib hamısın bir-bir? Sən 510 saymışdın da onu, hə? Sö, bildim. 6600 dənə də o. Sö, yığ. Tez-tez yığ. Ooo. Aha, belə şey ola. At, başqa nə gəlib təzə hamısın bir-bir göstər. Hamısın bir-bir göstər. Başqa nə var olardı orada? Nə çeşid var hamısın göstər, ha? Neçə dənə də bunun çeşidi? 600, 600 neçə dənə olmalıdır? Toplam... 10 min neçə dədim aldı. 510 dənə. Göstər, göstər. Nə nümunə, hamısından göstər. Bir-bir göstər hamısından nümunəni. Bunlardan mankinlərə keçirmişsiniz hamısını. Zəhmət olmasa mankinlərə keçirdərsiniz, qoy görsün hamı. Çeşidlər bax bu cürdür, xanımlar. Tələsin, tələsin, qırğın buradadır. Bizim filialımız yoxdur. Sədərət Ticarət Mərkəzində bir dənə budur. Bizdə sırf türk malıdır. Mankinlərə, modellərinə, materiallarına da bax bir-bir. Baxın hamısına görsünüz. Bap, bap, bap. Türkiyədə üretilmişdir. Bax, firmalarda eynidir, baxın. Baxın, Türkiyədə üretilmişdir. Göstər, göstər hamısın bir-bir, hamısın bir-bir şəlalə. Nə var hamısın bir-bir göstər. Nə istəyirsiniz xanımlar, göstərin xanımlar verəcək. Seç yığa apar da. Gedib 15-20 manatı alırsan, al da qızlar giyinsin ərəsi bir dənə. Satmayacam sənə, satmıram. Hə. Göstər, göstər, hamısını göstər. Nə istəyirsən? Yıxsın, versin 50 dənə, 60 dənə. Burası küpü. Hə, burası belə. Necə oldu? O koftalar hanı? Nəyə nə qədərdir? Çıxat görə, çıxat görə. Oo, buna bax. Ay, göz doymur, ey adam. Bunlara baxdıqca adamın gözü doymur. Ay, Allah, belə şey ola. Gəti, gəti görək, gəti görək. Başqa nə var orada? Ay Allah, bu rəngi də çıxdı. Ay Allah, bu rəngi də çıxdı. Ay, gör nə gözəldir, sən Allah, bunlara bax. Ay, qardaş, belə şey ola. Gəti, gəti. Bibi, sən neçə dənə istəyirsən? Denən bir-bir yığıb verəcək sənə. 100 dənə istəyirsən. Sən 100 dənə yaxşı. Sən denən rənglərinə, razmerlərinə, gelərinə sənə verəcək, tələsmə. Bax, bir dənə, bir dənə, bax denən. Ooo, al da, al geyinsin de, ay təkin dil təkin ərəsi bir dənə. Al qızlara hərə hədiyə ver ərəsinə bir dənə. Hansını? Verəcək, səbirli ol. Niyə qışqırırsan? Səbirli ol, verəcək de. Niyə səbirli ol? Döymək istəyirsən, gəl döy bizi. Hamısı 3 manat. Əsəbləşmə, niyə əsəbləşirsən? Tək sən döyür, sana minlərlə adam var, verəcək de. Ver, çıxart ver, şəlalə. Ürək patladı onu, çıxart onu, sən Allah ver ona. Dayana bilmir o ki. Götür oradan da seçir. Hə, ver dən onu. Çıxart hamısını ver, hansını istəyir, çıxart ver. 10 dənə, 15 dənə almasa ona satmama. Bayaqdan istəyir danışır burada. De, orada da var, bax, seç də, oradan rahatla türk mallardır, oradan da seçir. Nədir şəlalə, bir dənə malı hansını istəyir? Çıxart ver də, ağacız anı çıxart ver də. Ged oradan çıxart ver. Deyil, yox deyil. Hansıdır xanım?
Ağ çöyəyən arasındakı. Çıxar deyir, dedi, oradan paçkada 100 dənə deyir onunla. Bak burada va. Bir dəqiqə cazı ver. Bir dənə cazı verin. Qoymadınız bir dənə videonu çəkəm, imkan vermədiniz. Götür, bu da hə. Ağ rəngi yox. O rəngi yox. Yaxşı, o rəngi ver. At bura. Ala, bu da sənin. Götür. Səndə neçə dənədir, bibi? Nə istəyirsən? Seç yığ da. Ala, gəl. Daha. Götür. Və nə istəyirsən? 8-10 manatı alırsan bazarda. Ala, heç kimə vermə bunu. Vabşi, heç kimə satma onu. Bunları olsa gərək 50 qəpiyə verəsən bunları. Heç 50 qəpiyə də almazlar. Havayı da almazlar bunlar. Yalandan cəmatı girincə eləyibdir. Hə? Ala. Neyinlə mən satıram olsun 501-i, 1000 dənə biri götürür. Lazımdır ki, bir dənə bir dənə. Girincə eləyilə yalandan almırlar, əsəbləşdirirlər cəmatı. 92 dənə şey vermişəm, götürmür. Mən nə qayırım? Biz də adamıq da, biz də yoruluruq axı. 5-ci sıra, 2-ci korpus, mağaza 20. Nə bax istəsəz, buyurun gəlin. Hamısı bax, çeşidlər bu cürdür. Gör çöldə nə istəyir? Hala bunu götür bax. Bu ondan da qəşək. Yoxdur da anlı. Yoxdur. Haradan tapın bax. Gəl başqa model verim də. Gərək ola. Yoxdur da indi nə qayırım bax. Gəl başqa model verim. Sininin elmişini götür. Ya bunun olar. Götür bunu. Bu ondan da gözlə. A gedib nədən yapsın? A o nədir sən Allah? A götür belə gül kimi rəngləri olan koftalardan götür də. Hala buna bax. Bu da türkündür də. Hala bax. Hala buna bax. Bu nə qəşəkdir, sən canım. Zövqü də yoxdur, zövqü də yoxdur. Ala, buna bax, gör nə gözəldir. Hamısı qəşəkdir, onun hamısı bir-birindən gözəldir. Söhbəti yox, amma bəziləri daha gözəldir. Çeşidlərə bax, sən canım, çeşidlərə bax. Bir-birindən, bir-birindən. Neçə dənədir? Bir dənə cazə verin mənə. Cazə verin mənə, Zemfra bibi, cazə ver. Adı da bilmirəm, Zemfra bibi dedim sənə. Sən bir dənə tuta bilərsən bunu zəhmət olmasın. Səndə neçə dənədir? Bir dənə. Biraz artıq bir dənə. Səndə üç dənədir, siyə? Yox da, bəşkə. Çox sağ ol, təşəkkür edirəm. Onu biliyorsun genişten özel. Ne? Yok genişten ama mal değil. Olur. Yine boşalan tip şey değil. Pambık da olan. Demek sen ne biliyorsun? Paçkalara açtıklarını ver götürsünler. Paçkasında var hamısı. Paketle paçka inandı. Bak böyle. Paçka da var. 5. sıra 2. korpus. 20 nömrəli mağaza 057-71-93-55 sırf türk malıdır. İnanmayana da zəng eləsin, sübut eləyin. Bax, paçkada bax bu cür razmerləri bir maldan 5 ədəddir, 10 ədəddir. Hamısı türk malıdır. Hamısı bax, nə görürsünüz hamısı üzrə türk malıdır. Yeni-yeni türk mallar hamısı. Paçkada paketdə razmerləri iləndir. Donlarımız da gəlib bax bu cür. 3 manat adamız. İnanmayan zəng eləsin, sübut eləyək, kargosunu göstərək. Nə bilim, necə lazımdır. Yalan demirik yani. Bizi yalancı sanan özü yalancı olur. Çünki biz yalan danışmırıq. Göz qabağındadır mallarımız. Etiketini göstərdim, hər bir şeyini göstərdik. Nə vaxt istəsəz, filialımız olmur bizim. Filialımız yoxdur. Bir dənə mağaza, Sədərə Ticarət Mərkəzində. 5-ci sıra, 2-ci korpus, mağaza 20. Nə vaxt istəsəz, buyurub gələ bilərsiniz. Hər cür çeşidlər var.